Xoş gördük dəyərli kanal izləyicilərimiz. Bugün sizlərə Masazır qəsəbəsində Yeni Bakı Yaşayış Kompleksinə yaxın belə bir ərazidə həyət evini təqdim edirəm. Həyət evimiz 3 otaqdan ibarətdir. Yerdən 5 daş kürsüdür. Tam paket sənəd, ipoteka yararlı. Həyət hissəsidir. Həyətə rahatlıqla 3-4 avtomobil daxil olur. Mərkəzi kanalizasiya sistemidir. Nizamiyə rahatlıqla daxil olmaq olur. Tam bir quru ərazidir. Və kombi burada yerləşir. Qaz, işıq, su daimidir. İstilik sistemi kombidir. Daxillə tanış edib sizi. Çox səliqəli və zövqlə təmir olunub. Gir yaşa bir evdir. Çox işıqlı evdir həqiqətən də. Döşəmə taxtadır, şam ağacından taxtadır. Girişdən sağda qonaq otağı yerləşir. Mənzilimiz əşyasız satılır. Yəni əşya istəyən olarsa danışıb razılaşıb saxlamaq mümkündür. Yerləşmə yeri ideal yerdədir. Məktəbə yaxın, bağçaya yaxın bir ərazidə yerləşir. Bura isə ikinci yataq otağıdır. Daha doğrusu birinci yataq otağı. Tam paket sənəd, ipoteka yararlı. Burada isə ikinci yataq otağı yerləşir. Sanitar qovşağı tam təchizatı ilə çox səliqəli və zövqlə təmir olunub. Qiyməti ilkin olaraq 92 min manat təklif olunur. Real alıcıya endirim olacaq. Ələbə suallarınız olarsa 050 205 44 55 nömrəsi ilə əlaqə saxlayıb suallarınızı ünvanlaya bilərsiniz. Bura isə mətbəxdir. Yəni bu ələbə soyucu istəyən olarsa saxlamaq, razılaşdırıb saxlamaq mümkündür. Bu stol qalır, satış qiymətinə aiddir. Yəni paltar yan götürülür, qaz da qalır. Bir daha nəzərinizə çatdırım. Masazır qəsəbəsində Yeni Bakı Yaşayış Kompleksinə yaxın bir ərazidə 1.6 sot torpaq sahəsidir. 3 otaq və bir mətbəxdən ibarətdir. Şəxsi tikili. 94 min manat 92 min manat təklif olunur. Real alıcıya endirim olacaq. Kanalımıza abunə olub bəyənməyi unutmayın. Öncədən təşəkkürlər.